Çəkməni, kuşa çəkək. Çəkək, sən nəndir? Bir dəqiqə səbir ol. Xoş gördük, Pavlovçi izləyicilərə hər birinizi salamlayıram. Bugün saat 18:30 radələrində Xırdalan şəhərində demək, uçqun hadisəsi baş veribdir. İlkin məlumata görə yaşayış evində qaz sızması olub və partlayış baş verib. Yenidən qeyd edirəm, ilkin məlumatlara əsasən isə bir qadın və bir az yaşlı uşaq dağıntılar altından çıxarılıb. Hal-hazırda Fövqəladə Hallar Nazirinin əməkdaşları və Daxili İşlər Nazirinin əməkdaşları tərəfindən hadisə yerində axtarışlar davam etdirilir. Əraziyə xeyli sayda adını qeyd etdiyim hər iki qurumun əməkdaşları cəlb olunub. Kesin ona, siz de kesin, kesin. Arada şans da kanalsa ha. Kes olacak, bir at oranı mani olma, kıraktan çek. Kesin ona. Baş üstü. Zami. Ya da bakarsın ne kadar olur. Tamam.